Bax bu hədisləri biz görəndə, baxanda dərindən düşündən, təfəkkür edəndə görürük ki, bizi Peyğəmbər sallallahu alayhi və sallam doim özümüzə aid olan işlərə yönəldir. Qalbimizi şək-şübəyə salan işlərdən bizi çəkindirir. Bax ən mühüm məsələlərdən biri, bax bu gün elhamdülillah bir tərəfdən nemətdir ki, bax bu cihazlar, bu vasitələr, internet, YouTube, Facebook, Instagram və s. həyatımıza artıq girib, sosial şəbəkələr geniş bir kütlə bizə orada xitab eləyir. Açıq hər cür insan, hər cür tip qarşımıza çıxır, düzdür? Bax, biz də bir bir müsəlman olaraq bu hədislərin işığında, məsələn, bax bu sosial şəbəkələrə necə yanaşmalıyıq? Özümüzə aid olmayan işlərə orada girməməliyik. Özümüzə aid olmayan işlərə yönəlməməliyik. Aç, elhamdullah nimətdir. Allah Subhanahu va taala asanlaşdırmasındandır. Bu texnologiyalar və s. Açdın interneti Vağ bu hadisə özündə düstur götür. Sənin qəlbi və şübhə salan məsələni tərk elə. Hansı bir şey səninə nəsa xoşun gəlir, xoş gəlmir, tərk elə. Və öz vəyd olan işdən məşğul oldur. Budur insanın İslamının gözəlliyindəndir. Və açdın ki, bir dənə şeyx var və ya bir elm tələbəsi var, tanıyırsan? Tanınan, elimli, sələfi, əqidəsi, mənheci bəlli olan, salamat olan bir elm tələbəsinin dərsi. Gir ona qulaq as faydalan. Hətta mövzular arasında da seçim eləyə bilərsən. Gör nə qədər mövzular var. Sənə hal-hazırda ən çox istədiyinə, əsən ən çox ehtiyacın olan bir məsələn seç. Sənin vaxtın məhduddur da. Gecə, gündüz bu 24 saatı sən genişləndirə bilmirsən ki, müəyyən bir vaxtın məhduddur. Səhərdən axşama kimi iş, güc, ailə, uşaq, dost, tanış vəsait müəyyən bir qısa bir vaxtın var. Bir neçə saat deyək ən yaxşı halda. Onu faydalı dəyərləndir. Lazım olan yerə istifadə elə. Bax sənə aid olan işlərə Amma sən girsən açdın interneti qarşıva sən dediyə axı vaxtın məhduddur. Kimlərsə çıxır. Tanımadığın, sənə aid olmayan insanlar çıxır. Baxırsan ki, bir adam danışır orada. Amma tanımırsan, nə etiqadını bilmirsən, nə iqtidarını bilmirsən, nə mənhacını bilmirsən. Sən ona qulaq asma. Qorxu özü. Və bu imtahandır. Bu sənin bu sosial şəbəkələrin bizim bu günümüzdəki imtahanlardan biridir. Hələ mən haramları, günahları, açıq-aydın o şeyləri demirəm. Hələ onları demirəm qardaşlar, onları 100% tərk eləməsi. Onlarla məsələ onlardan deyil, şeytanın sağdan gəlməsi deyirlər buna. Haramlardan olsun da çəkinməlisən. Onlar başqa bir bəladır, onlar başqa bir mövzunun belə deyək ki, məsələsidir. Mənim danışdığım mövzu sənə haqq görsənən, doğru görsənən məsələlərdir. Hansı ki, şeytan səni buradan nə edir? Tora salır. Tanımadığın adama qulaq asısan, mənəhəcini bilmirsən, götürürsən bir dənə şübhə, sonra başlayırsan, o tələbəyə sual verirsən, bu şeyxə sual verirsən, o şübhəni içindən çıxartmaqda öyrənür. Sənə kim demişdi ki, özünə aid olmayan bir məsələ ilə məşgul olub, o şübhəni içinə çəkəsən, sonra da onun içindən çıxartmaqda öyrənürsən. Çalışasan, bəzən də içindən çıxara bilməyib dinivi də məhveləyəsən, dünyavi də axirətivi. Ona görə çox mühümdür qardaşda. Bax, tutaq ki, getmisən, bu gün hamımız canımızı çox sevirik axı. Hər kəs öz canının qayğısına qalır. Hər kəs istəyir ki, sağlam yaşasın, sağlam yesin, sağlam geyinsin və sair. Getmisən ki, girmisən marketə və sən də canının dəyərini bilənlərdənsən, canının qədrini, qiymətini bilənlərdəsən, özünü sevənlərdənsən də, özünü qoruyursan. Ancaq nə edəsən faydalı ərzaqlar tutaq ki, alırsan. Və getmisən marketə, girmisən bir tərəfdə gözəl opakovkada parıltılı qablar, gözəl qablaşdırma və s.ə. gözəl vitrin, reklamlar, işıqlar və s.ə. düzüblər, amma içinə baxırsan ki, hamısı zərərli şeylərdir. Sən nə isən, bunu desən ki, mən bunu alıb içsəm, mən bunu yesəm canıma zərərdir. Baxmayaraq ki, görünüşü xoşdur, onu almırsan. Düzdürmü? Onu almırsan, içmirsən, yemirsən. Əvəzində nə isən, hətta qablaşması Sadə olsa belə, heç qablaşması olmasa belə, yeyirsən məsəl üçün təbiib tərəvəzlərdən götürürsən, yeyirsən, düzdür ki, bu bax məyarsı ki, qablaşması elə də gözəl deyil, xoş xoş görsən məsələ də bilirsən ki, təmizdir, safdır. Bax sən dünya işlərində bu qədər öz canına qiymətini bilirsən, dəyərini bilirsən, zərərlərdən qorursan. Çünki bilirsən ki, o zərərli şeylər yeyəsən sənə bunun nəyi var? Bədəninə zərəri var. Bədənin xəstələnəcək. Hətta insan ölə də bilər, düzdür? Və ona görəsə, ensə çalışırsan ki, ən an, an sağlamlarını ən organik olanlarına meyllənəsən. Yaxşı. Bir insanı görsəsiz ki, bilə bilək ki, orada zərərli mallar var. Məsələn, deyir ki, mən götürüm bunu, yeyim. Görsəm bədənimə zərərdir, qərarımı ondan sonra verərəm də, ondan sonra yeyirəm, yemərəm. Bu insana ağıllı insan kimi baxarsınız siz. Hər kəs el aləm, bütün həkimlər Bütün sənin ətrafındakı dostunu tanışın, o şeylərin zərərli olduğunu deyin, hətta üstündə də yazır. Həm sənin ondan çəkindirdiyin halda yeyirsən sonra qiymətini verirsən, yoxsa ümumən ondan çəkinirsən. Əvvəldən ondan çəkinirsən. Düzdür? Əgər çəkinməsən, fikir verməsən, zərər görən nə olacaq? Sənin canın olacaq, düzdür? Ən uzağı öləcəksən. Axirətin, amma yenə də əlindədir, düzdür? Canına zərər gəlir. Amma bəs sən dinivi necə gəldi götürsən? Axı biz həmişə deyirik ki, sinəmizi geniş açaraq fəxrlə deyirik ki, bizim dinimiz hər şeydən üstündür bizim üçün. Bizim dinimiz hər şeydən dəyərlidir bizim üçün. Canımızdan da, qanımızdan da, malımızdan da, mülkümüzdən də dəyərlidir. Amma münasibətə gələndə, dinimizə yanaşmağa gələndə canımızı ondan daha çox qoruyuruq, canımıza dinimizdən daha çox dəyər veririk. Bunu da biz hardan bilirik? Görürük ki, qarda cana gələndə 50 yerdən soruşursan, etiketinə baxırsan, içindəkilərə baxırsan, ən azından son istifadə tarixinə baxırsan, ondan sonra alıb yeyirsən və övladına yedizdirirsən. Bu sənin çünki canın dəyərlidir axı, sənin əzizdir. Bəs dinivə gələndə niyə səhlənkarlıq edirsən, qardaş? Açısan YouTube-u, kime gəldik qulaq asırsan. Bax, e, səhrəflərdən gəlir ki, baxın, deyir bu elmi kimdən alırsınız? Bu elm sizin dininizdir. Baxın, onu kimdən alırsınız? Elm dindir. Yaxşı Biri deyir ki, mən elmi almıram ki, mən elə-belə qulaq asıram. Yemək canuvar qida hardan gedir? Ağız yolu ilə gedir də, düzdür? Alırsan, birinci sonu alırsan, hələ məlvi xəçliyirsən. Alırsan, gətirirsən, yeyirsən, gedir canuvar. Qidalanmağın yolu buldu. Normal qidalanma budur. Bucür qida alırsan. Və burada sən müəyyən bir etaplar qoyursan. Birinci araşdırırsan, təmizdirsən, yeyirsən, düzdür? Bəs dində? Bəs elm almağın etapları hansıdır? Elmi necə alırsan, yəni belə e, flaşkadan taxıb almırsan ki, elm alanda da ya oxuyub almalısan, ya baxırsan, düzdür? Məsə oxuyursan və ya da eşidirsən. Budu da elm almağın yolu budur. Və həmişə sələflər deyirlər ki, elm sənin dinindir. Bax gör onu kimdən alırsan. Yəni ki, bax gör kimin yazısını oxuyursan, kimin kitabını oxuyursan. Bax gör kimə qulaq açırsan, kimə baxırsan. İndi sən açırsan YouTube-da tanımadığın birini və ya hətta ki, bidətçi olmasından bilinən birinə məsəl üçün qulaq asırsan və deyirsən ki, mən ona elm almıram ki. Bu ziddiyyətdir də bu. Elm almıram ki, elm almağın nəce olur qardaş? Sən artıq ona qulaq asırsan. Sən onu dinliyirsən, sən onun yazısını oxuyursan, artıq bu gedir sənin başıva. Sən o yeməyi yeyəndə içi və qarnıva getdiyi kimi, necə ki, o günki hədisdə oxuduq ki, yəni ki, mömin pak olan şeylərlə qidalanmalıdır. Mömin təmizdir. Gözəldir və pak olan şeylərlə qidalanmalıdır. Və qidalanmanın yolu dedik, götürsən, yeyirsən və ya içirsən. Və elmin də yolu odur da, ya oxuyursan, ya eşidirsən. Ya oxuyursan, ya da baxırsan, eşidirsən. Sən deyirsən ki, mən baxıram, eşidirəm, amma elmə almıram. Bu ziddiyyətdir, mümkün deyil. Hətta sən onu bir dəkçi olduğunu bilə-bilə yenə də ona qulağa salsansansa, məsəl üçün məqaləsini oxuyursan, kitabını oxuyursan, dərsinə qulağa salsansansa, sən elə bil ki, zərərli olduğunu bilə-bilə qidanı yeyirsən. Sonra gəlirsən həkimə, səsə həkim. Mən filan dərmanı içmişəm, zəhəri içmişəm. Mən xahiş edirəm bunu məndən bədənimdən çıxart da. Elə əvvəldən ən sağlam yol yemədir, ha onu. İçivə qəbul eləmə. Qidalanmağın yolu ağızdır da, burdan gedir. Elimin də yolu, qulaqdır və ya gözdür. Baxırsan, oxuyursan, eşitirsən beynəvə gedir. İbn Teymiyyə rəhimlə Allah nə deyir? Qalbını, qalbi nəyə bənzədir? Qalbinizi deyir maşalqaya bənzətdir. Hansı ki məçhalka içini hər şeyi çəkir. O cür çəkməyin. Şüşəyə bənzədindiyi şüşəyə. Şüşə kimi eləyin. Şübhələr onun üzərindən keçsin. Onun içinə ancaq salamat bildiyiniz, təmiz bildiyiniz şeyləri qəbul eləyin. Heç nəyə gəldiyini necə çaqam? Çünki içəri girəndən sonra, o qəlbə girəndən sonra onu çıxartmaq çətindir. Xüsusilə də bu şübhələr məsələsi. Xəstəlikdir. Hətta sələflərdən gəlir ki, bir şübhəni biriniz eşitdiyiniz zaman onu paşqalarının qəlbinə atmayın danışmayın başqalarının yanında başqalarını xəstələndirməyin bundan çünki deyir qəlplər zəif şübhələr isə yırtıcı quş kimidir yırtıcı quş kimidir parçalayır məhv eləyir evini düşün qardaş qapını kimsə döyəndə tanımadığın etibar eləmədiyin bir adama qapını açmırsan evə daxil olmağı qoyqarağa qapını aç heç açmırsan onun üzünə Sən şüpheyə gələndə, ən dəyərli yeri və qəlbivə gələndə şübhələri buraxırsan içəri, gəl. Qəbul eləyirsən, ondan sonra başsa onunla mübarizə aparmağa. Bu mənə şübhə düşdü. Ay qardaş, kimdən eşitmisən? Flan kəs dedi. Ay qardaş, o məsləhət deyil axı ona qulaq asmaq. Heç alimlər ondan çəkindirib. Onda flan-flan bidətlər var, problemlər var. Yox, indi qulaq astım da bir dəfə nə olan şeydir ki, qulaq astım prosto mənə şübhəli gəldi. Adamın belə flan dəllilik gətirir, onu gətirir, bunu gətirir. Artıq sən Özvahid olmaqdan məşğuldun. Ən mühüm məsələni dini, qorumalığı olduğun halda səhlənkər yanaşdın, təhlükəyə saldıqan indi də şübhələrlə boğuşursan. Şübhələrlə mübarizə aparırsan. Olmaz. Qalbivə almamansan, qalbə qarışdırmamansan, haqla batili qalbə qarışdırmamansan, sabaqların, əgər sən bu şeyi, bu sərhəddi qorumasan, sən kimə gəldi qulaq assan, kimdən gəldi elmalsan, özünə arxeyn olsan, elə bir ki arxeyn olun yerdən vurulacaqsan. Mənə heç vaxt şübhə düşməz. Mən bu məsələlərdə yəqinə, hətta görür, görürsən ki, bu gün gedir bəz birdətçilərlə, xavariclərlə və s. ilə gedir, mübarizə aparır. Gedir onla söhbət eləyir, ondan şübhəsini qalıb, bir də baxırsan ki, özü də keçib onların səhfinə. Sən zəyirsən. Sən şübhələrlə qarşısında özünü qəhrəmanlıq göstərmə. Sən bunu eləmə. Sən özünü qoru. Təhlükəlidir. Çox-çox insanlar bu arxeyinlikdən gediblər. Şeytan həmişə insana arxeyin olduğu yerdən vurur. Həsən Əlbəsr kimi rabbani bir alim, imam Pidətçi gəlir deyir ki, sənə bir dənə söz deyim, deyir, demə. Dild bir dənə hədis deyim, deyir, demə. Bir dənə ayə oxuyum deyir, deyir, oxuma. Get. Onu çıxardır, onu qulaq asmır. Hətta ayə oxumasına bir icazə vermir. Tələbələri soruşanda ki, sən şey yox baş, sən belə böyük bir bizim şeyximiz, elm, bax Həsən al-Basr rahmollah gönə deyir, qorxdum ki, deyir, o mənim qəlbimə şübhə ata. Sən isə deyirsən, mən Superman. Qardaşda şübhələr toğurdu. Özü təhlükəlidir, sənin sarır şübhələrə salır və o şübhələrin altından sonra çıxa bilmirsən. Bax, keçən dəfəki hədisdə də halal bəllidir, haram bəllidir, aralarında şübhəli məsələlər var. Peyğəmbər sallallahu əleyhi və səlləm nəyə bənzətdi? Qoruğun yanında qoyunlarını otarana bənzətdi ki, sən onun yanında otararsan, qorxulur ki, biri girər ordan otarar, düşər ora. Sən də eləsən, sən də sən şübhələrə yaxınlaşma. Şübhələrdən uzaq dur, təhlükəli insanlardan uzaq dur. Fikirlərdə, etiqadda olan təhlükə Bədəndə o fiziki olan təhlükədən də daha qorxuludur. Çünki fiziki təhlükə ən uzağı sənin bu dünyanı məhv eləyir. Bu dünyanı məhv eləyir. Bu da vəhkəti də onsuz da bir gün bu dünyadan köçəcəksən. Axirətin Allahınızla qoruna bilər də. Amma fikri təhlükə, əqidələrdə mən həqiqətən tərk etsən, sənin axirətini məhv eləyir. Ən dəyərli olanı, həqiqi nemət. Biz həmişə nə deyirik? Həqiqi nemət iman nemətidir. Din nemətdir. Niyə? Çünki bu digər bu nemətlər hamısı müvəqqətidir. Bu dünyada qalır, düzdür? Bir gün var, bir gün yoxdur. Ona görə mütləq nemət deyilmir. Mütləq deyil, nisbidir. Amma iman neməti mütləq nemətdir. Bu dünyada da sənə fayda verir, axirətdə də. Yəni sənin ölümü ilə o bitmir. Həmin o fikirlər, həmin o şübhələr, həmin o etiqadlarda, mənheclərdə olan xətalar sənin axirəti vəylinə alır. O da aparır səni. Niyə görə özünü təhlükəsiz san ki? O qədər mi dəyərsizdir sənin dinin? O qədər mi? Arxeyensən özündən ki, atırsan özünü, açırsan, kimə gəldi qulaq assan. Elə boş vaxtım var, elə bol vaxtım var. Faydalı bir şeyə qulağa as. Ha, ola bilər ki, sənə şeytan başqa yol tərəfdən gəlsin. Axı bu sələfi elm tərəbələrinə, sələfi şeyxlərə biz baxırıq. Ürəyimiz sıxılır, qardaş. Elə quru quru danışırlar, bir show yox, bir şey yox. Mahnı yox, arxada anaşit yox. Nə bilim, e, bərbəzək yox. Effektlər yox, işıqlar yox, qissələr danışmır, nağıllar danışmır. Elə ancaq Qayla Allah, Qayla Rasul sıxıcı gəlir. Qardaş, elə haqq da odur da. Allah Rasulun dəvəti də budur da. Qayla Allah, Qayla Rasul. Allah dedi, Rəsul dedi. Showmu çıxardaq qardaş? Qissəmi, qissəçilikmi elə yalanan o şeylər kimi nağıllar mı danışaq ki, insanlara məxəl xeyr, bizə o lazım deyil. Biz bizim dinimiz hər kəsə dəyərlidir. O bizi nəyə bəzleyir? Sən girirsən marketa, burada e, indicə bağdan qoparıb dərilmiş gətirən alma, armud və yaxud da digər meyvələr və sər var, təzə sağılmış e, süd var və sər. Sən bunları qoyursan bir kənara ki, bunların görünüşü, pakovkası xoşma gəlmir, heç e, görünüşü yaxşıdır. Gəlirsən orda 4 il bundan qabaq istehsal olunub, paketlənmiş, e, bütün canıva zərər olan görünüşünə görə onu alırsan, yeyirsən. Ağla, uyğundur bu məntiqə, uyğundur yox. Səni aldadır da bu. El, o elə o pakovka ilə səni aldatmaqdan ötürdü. Əgər içindəki sağlam bir şey olsaydı, gözəl bir şey olsaydı, o səni adi bir şəkildə də ortaya qoysaydı, yəni insanlar onu yerdi. Amma o səni nə edir? Qablaşması ilə aldadır elə səni. O reklamı ilə aldadır, o görünüşü ilə aldadır səni. Və bu da belədir, qardaş. Burada da sənə adi gələ bilər, sənə sıxıcı gələ bilər. Haqqa qulağaz, haqqla get. Sələfirlərin elm tələbələrin dərslərinə qulağaz, alimlərə qulağaz. Haqq ordadır, doğru ordadır. Amma sən Maraq axtarırsansa, qardaş, bu din əyləncə deyil ki, sənin bu dinin əyləncə oyun oyuncaq deyil ki. Onsuz da gün ərzində səhərdən axşama kimi elə oyun oyuncağın içindəyik də. Heç olmasa dinivə gələndə bir də ciddi ol da, heç olmasa bir e, nəfsinlə bir az mücadilə apar. Bir dərsə oturanda bir 10 dəqiqə dərsə heç olmasa axıra kimi qulağa as. Açır əqidə haqqında, təvhid haqqında dərs, mənəhc haqqında dərs, hər gün də 40 dəqiqə. Hə, amma qulağəsən də eləmə, ötürür keçir. Sonra keçir o anda 90 dəqiqəlik futbola son dəqiqəsində kimi baxır? Hətta 90 dəqiqəlik futbola axıra kimi baxırsan, hələ onunla da yetirmirsən. Futbol qutandan sonra təzədən bir də paftalara baxırsan. Gol filan, qolu nə təri vurdu, filan nə oldu? Məsələ amma yarım saatlıq bir dərs gələndə sənə ağır gəlir. Deyirsən, mən bunu necə qulağa alsın? Asdıq qardaş, sən dinin də as öyrən. O yarım saat oturmasan, o səbir etməsən, qələm, dəftər götürüb onu yazmasan, öyrənməsən, dini necə öyrənəcəksən? Sonra ən yüngül bir dalğa, ən yüngül bir külək gəlib sənə aparacaq. Çünki sən möhkəmlənməmişsən. Kökün sağlam deyil. Əsaslandırmamısan, etiqadını möhkəmləndirməmişsən, şübhələrə düşürsən. Bax, nə dinivi dərindən öyrənmirsən. Nə özünü möhkəmləndirmirsən, eyni zamanda da hər bir təhlükəyə də baş atırsan. Sən necə sağlamat qalacaqsan? Sən necə bu şeylə dalğaların, bufanların bu içində sağlamat qalmağı düşünürsən ki? Hədisdə də gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm qiyamətə yaxın bir dövrdə imanı əldə saxlamaq, közü əldə saxlamaq qədər çətindir. Onsuz da bu iş çətindir. Hətta sən doğru düzgün üsullardan istifadə etsən də yenə də çətindir. Hətta sən bir dərcilərə qulaq asmasan, əlinlə məşğul olsan, dəstərlərə qulaq assan, dəstərlərdə iştirak eləsən, gəlib dəzivi qatlayıb otursan Qulaq asdan səbrinə yenə də çətindir. A, sən bunu da elənmirsən, nə elin məclislərinə getmirsən. A, ondan da əlavə kimə gəldi qulaq asırsan? Bu kimə gəldi qulaq asırsan, bu ümməti məhf elədi. Bu ümməti məhf eləyir, parçalayır. Bütün şübhələr kimdə bir şübhə çıxır, baxırsan ki, hansısa tanınmayan məçhul bir adamdan gəlib. Flankəs var idi. Onun ona qulaq asdım ordan. Qardaş harda əl alıb? Kimdən əl alıb? Kimdən əlim götürüb? A kim ona təskil verir? Etibarlıdır mı? Qulaq asmaq olar mı? Niyə qardaş kimə gəldik qulaq asan? Və ya o da ki, gözün görə görə alimlər, tələbələr məsəl üçün hansısa bir bidətçidən çəkindir. Bilinir ki, bu bidətçidir, problemləri var, açıq-aydın Quran və sünnəyə müxalif hərəkətləri var, etiqadında, mənəhcində. Amma sən deyirsən ki, mən mən nə olsun? Mən onun yaxşısına qulaq asıram, pisini tərk edirəm. Qardaş, onda belə çıxır ki, Sən hamısından ağıllısan. Elə yaxşını tərk, sən hansını əsasla ayıracaqsan? Səndə o elin varmı yaxşısının pisini ayırırsan? Səndə o ölçü varmı? Hardan biləcəsən ki, hansı da yaxşı, hansı pisdir? Sən o qədərmi yəni özü bir arxeynsa? Bax bu arxeynçilik insanı məhfəl edən şey, bax arxeynçilikdir qardaşlar. İnsan özünü arxeyn oldusa, mən o işi etmərəm. Mən o işdən uzaqam, deyirsənsə, artıq şeytan səndə bir boşluq görüb artıq tutub. O yerdən səni vuracaq özvü qor. Hansı ki şeydəsən, mən onu etmərəm deyirsənsə, ən diqqətlivi elə ora çəkməlisən ki, mən bu şeydə arxeynəm, Allah qorusun, bu şey mənə başıma gələ bilər. Orda nə etməlisən? Özvü qormalısan. Yenə də gətirirəm misalı o ərzaqlara. Hansı zərərli bir şeyin 100% yüz hamısı zərərlidir ki? Hamısının müəyyən bir enerji dəyəri var, müəyyən bir toxluq doyurma dəyəri var, müəyyən bir faydalı şeylər də var, amma zərəri olduğuna görə onları deyirlər çəkinin, uzaq durun. Zərər olduğuna görə ya zərər çox ola bilər, az ola bilər, fərqi yoxdur. Əsas odur zərəri var, sən uzaq dur. Ona görə də sən xalis, təmiz, saf olanına yönəlməlisən hər bir şeydə. Elə ən dəyərlisi bizim dinimizdir, dinimizi də ən həssaslıqla öyrənməliyik. Öyrənmək lazımdır, qulaq asmaq lazımdır, dərslərdə də iştirak etmək lazımdır, kitab da oxumaq lazımdır, məqalə də oxumaq lazımdır amma seçib təmiz olanı qəbul etməlisən. Çünki sənin qalbin nədir? Sənin qalbin Allah'a ibadat üçün yaradılmış bir evdir. Ora başqa şeyə salmamalısan. Şübhəni şəkkə sal, qarışdırmamalsan. Qarışdırdınsa sabahların o şək şübhə üstünlük gələcək. Sən şübhəli olarsan və ya otdakı sənin yəqinliyinə zərər gətirəcək. Yəqinlik yol üzərə olmayasən şək şübə üzər olasan. O əvvəl yəqin olduğunda indi şəktdə olasan. E, ola bilər, bəlkə o da düz deyir. Ax o da falan alimin sözünü deyir. O da alimlərdən gətirir axı. Artıq səndə nə var? Qarışıb. Əvvəl yəqinlikdə idin, indi isə qarışdırmısan. Sabahlarım o qarışdırdığın səni üstün gələ bilər. Allah qorusun. Üncə Allahdan dəirəm ki, üzləri haqq üzərində sabitələsin. Allah Subhanahu və təala bizləri özünün səviyyə razı qaldığı bütün xeyir işlərim müvəffəqələsin. İnşallah bununla kifayət edirik Allah subhanahu va taala bizlere ehtifa iləda isteyin və subhanaka allahumma hamdika ashhadu an la ilaha illa ent astaghfiruka wa tubu lik